Hörmətli millət vəkilləri, indi isə çıxış üçün söz verilir. Pərtər zərər çəkmişlərinə ilk olaraq kapitan Namiq Mustafayev. Namiq bəy, zəhmət olmasa mikrofonu açın. Səhv eləmirəmsə buradaydı. Salam Abid bəy, salam dəyərli millət vəkilləri, salam veriliş izləyiciləri. Namiq bəy, ilk öncə təşəkkür edirik, dəvəti qəbul ediniz parlamentin iclasında çıxış üçün. Çalışaq 10 dəqiqə ərzində mühüm nöqtələrə toxunaq ki, gələcəkdə, yəni növbəti iclas üçün qətnamə hazırlanacaq və həmin qətnamədə yer alacaq maddələrin əsası üçün sizin dinləməniz keçirilir. Buyurun, Namiq bəy, söz sizdə. Mən tərtər hadisələrində işgəncələrə məruz qalmış ehtiyatlı olan kapitan Namiq Mustafayev 10.07.1985-ci ildə Şəki rayonunda doğulmuşam, ailəliyəm, ali hərbi təhsilliyəm. Deməli, tərtər hadisələrində işgəncələrə cəlb olundum. Hadisə yerinə aparıldım Hikmət Həsənovun rəhbərliyi ilə, Hikmət Həsənovun tapşırığı ilə, korpus komandiri. Orada da işgəncələrdə Hikmət Həsənov fəal iştirak edirdi. Mən həmin ərəfədə işgəncələrə cəlb olunanda may ayının 15-ci günü 057-ni yox, kəşfiyyatı yox, Satın dəniz piyadalarının işgəncələrinə məruz qalmışam. Həmin ərəfədə mənim ailə üzvlərimdən heç kəs hadisə yerinə cəlb edilməmişdi, təkcə mən cəlb olunmuşdum. Mənim işgəncə olunduğum yer 708 nömrəli hərbi hissənin köhnə qərargahı və işgəncələrdən sonra orada mənim siyahıda adım çıxmadı, dəfələrlə yoxlatdırdıq. Ondan sonra orada yuristlər var idi, gözü yaxşı bilər. Dəfələrlə siyahıda adımın olmamasının xəbərdar oldum. Bu haqda Hikmət Həsənova məruzə elədilər ki, filan şəxsin adı yoxdur. Bunu göndərə hərbi hissələrinə xeyr. Orada həbs olunanların üstündə rəhbər kimi təyin olunsun, onların yeməyinə, yatmağına, istirahətlərinə, içilməyinə nəzarət eləsin. Tam olaraq zabit gizliləri nə vaxta qədər saxlanılması təyin olunduğundan günə qədər orada oldum və hərbi hissənin kadra rəis tərəfindən xidmət etdiyim hərbi hissəyə aparıldım. İşgəncə yerində orada mən görmüşəm hərbi prokurorluğun əməkdaşlarını, orada görmüşəm baş prokurorluğun nümayəndələrini, orada görmüşəm korpus komandiri, onun müavinlərini, Qiyas Abbasov, Babək Səmitli, Ruslan Ağasiyev, korpus komandirinin hüquq üzrə köməkçisi Fuad Ağayevi. Yəni orada belə götürəndə işgəncə görənlərdən, saxlananlardan çox orada olan dövlət qurumunun əməkdaşları idi. Orada cürbəcür işgəncə növləri var idi. Mən şəxsən orada trosla döyülmüşəm, suda boğulma, toka verilmə, şilankla döyülmə, beyzbol ağacından döyülmə və digər işgəncələrə məruz qalmışam. İşgəncə mənim oldu səhər təxminən may ayının 15-i, təxminən saat 10:30 radələrindən başladı, ta ki bu vaxta qədər davam elədi, şər qarışmışdı. Sonradan gecə saat 12-dən səhər saat 6-ya qədər işgəncələrə məruz qaldım. İşgəncə olduqdan sonra şok vəziyyətinə düşmüşəm. Buna da şahid bizlər zərər çəkmiş Rəfail Emçiyevdir. Biz həmin ərəfələrdə qəfəsdə saxlanırdıq. Məndən hərbi prokurorluğun müstəntiqləri ifadə alan vaxtı orada mən qan qustum, üzr istəyirəm sizdən dönədənə. Elə oldular, məni göndərdilər Sarıcalı hospitalına müayinə və müalicə olunmaq üçün. Orada da heç bir müayinə olunmadı. Gözümüz bağlı, ayağımız və əlimiz bağlı vəziyyətdə müayinə və müalicə olunduq.
Abid bəy, hal-hazırki bu prosesdə düzdür, mən belə deyim, mən həqiqətən tərtər hadisələrinə qədər Azərbaycanda hüququn nə qədər inkişaf elədiyini fikirləşirdim. Amma həqiqətən mən çox yanılmışam. Azərbaycanda hüquq müstəvisi çox bir bərbad vəziyyətdədir. Haqqın daima tapdalanır. Sən verdiyin ifadələrə baxan yoxdur. Məhkəmələr sifarişlə keçirildi. Biz bunun bütün zərər çəkmişlər şahidi olduq. Bu işgəncə verənləri sanki bir qəhrəman kimi orada az qalsın ki, hakimlər təqdim eləsin. Sonra onların müdafiə etdiyi tutduqları vəkillər onların azadlığa buraxılmağını dəfələrlə məhkəmə hakimindən tələb elədilər. Biz məhkəməni boykot edib məhkəmədən çıxdıq. Bilmirəm, həmin vaxt Müşfiq orada yox idi, səhv eləmirəmsə. Müşfiq gəlməmişdi, digər zərər çəkmişlər var idi. Bərbad bir vəziyyətdə məhkəmə sistemi keçirildi. Bərbad bir vəziyyətdə qərar verildi. Valla mən o qərardan sonra həqiqətən deyirəm, yəni bu sözü mən çəkinmədən deyirəm, Azərbaycanlı olmağıma mən utandım. Həqiqətən utandım ki, mən belə bir ölkədə doğulmuşam, belə bir ölkədə mən boya başa çatmışam. Çox təəssüflər, çox xeyif. Ümid yerimiz həqiqətən var idi ki, bütün orada iştirak edənlər, işgəncə verənlər, sifariş verənlər, hamısı həbs olunanlar, amma ki, olmadılar. Bugünkü Hikmət Həsənov yuxarı vəzifədə, adı hallanır tərtər hadisələrində. Xanlar Vəliyev, Respublika Hərbi Prokuroru, biz elə bilirdik, həbs olunmazdı, həbs olunmadı, verildi Konstitusiya Məhkəməsinə. Nəcbəddin Sadıqovun həbsini biz həqiqətən gözləyirdik. Olmalı, bugün işte azadlıqdadır. Müdafiə Nazirini Zakir Həsənovun vəzifədən uzaqlaşdırılıb həbsini gözləyirdik. Çox təəssüflər, bunların heç biri olmadı. Ən aşağı təbəqədə olan şəxsləri oyuna qoydular, həbs elədilər. 5 il iş kəsildi. Bununla da siz sağ, biz salamat. Mən bugünkündə şəxsən bu hakimiyyətin belə qoyduğu qanunlardan həqiqətən narazıyam, bir vətəndaş olaraq narazıyam. Bu hakimiyyətdən də mənim bugünkündə prezidentdən də tələbim o ki, mənim və digər zərər çəkmiş yoldaşların tapdalanmış hüquqları bərpa olunsun, bizim sağlamlığımız özümüzə qaytarılsın, nətər ki, döydülər, işgəncələr verdilər, sağlamlığımızı əlimizdən aldılar, əmək qabiliyyətimizi qismən itirdik. Azadlığı məhdudlaşdıran qardaşlarımın təzminatı əlavə olaraq 5 manat, 3 manatdan yox, əlavə olaraq artırılsın. Bizim məhv olunmuş karyeramız bərpa olunsun. Mənim bugünkündə hakimiyyətdən tələbim odur. Mənə dəyər verdiyiniz üçün çox sağ olun, dinlədiyiniz üçün var olun. Əlavə sualınız varsa da sualı cavablandırmağa hazıram. Təşəkkür edirəm Namiq bəy ki, dəvəti qəbul ediniz və geniş ətraflı hər şeyi izah ediniz. Var olun.